İkinci səbəb, əziz qardaşlarım, müsəlmanların parçalanmasına səbəb nəfslərin istəyinə uymaq. Bir insan öz nəfsini, öz istəyini özünə hakim etdisə, öz zevqinə görə hərəkət etdisə, danışdısa, fətva verdisə, hökm etdisə, o insandan ancaq şər gələcək. Allah Teala Qur'an-ı Kerimdə buyurur, Qasas surasının 50-ci ayəsində وَمَنْ أَضَلُّ مِنْ مَنِ اتَّبَعَ هَوَاهُ Nəfsini özünə hakim tutandan, nəfsinin istəyinin qabağında diz çökəndən daha zəlalətdə kim ola bilər? Başqa bir ayədə Allah Teala buyurur اَفَرَأَيْتَ مَنِ اتَّخَذَ إِلَٰهَهُ هَوَا Sən öz istəklərini özünə ilah edənləri gördün mü? Kimlərdir qardaşlar onlar? Öz istəkləri, öz nəfslərinin xoşuna gələn şeyləri danışıb əməl edənlərdir. Bunu bəzən insan hiss edir dəvət əsnasında. Baxırsan ki, bir adam gəlir, ağlında nəsə tutur. Yəni, səndən bunun hökmünü istəyir, sənin dediyin kimi, şəriətin dediyin kimi deyil. Özünün təsəvvür elədiyi şəkildə səndən cavab istəyir. Və səndən soruşur. Sən deyirsən ki, olmaz. Deyir ki, yox, sən başa düşmədin. Başqa bir yolla həmin sualı bir də verir. Deyirsən ki, olmaz. Deyir, yox, mən sənə başa çatdıra bilmədim bunu. Yenə başqa bir üsulub işlədir. Axırda deyir ki, sonra görüşərik. Mən inşallah bunu sağ geniş şəkildə izah eləyərəm. Buna deyirlər, əziz qardaşlarım, insan öz nəfsini ilah etməsi, öz nəfsinə uyması. Bu, bəla. Əgər insanlar arasında danışmaqla, yönətməklə, nəsihətlə, elmlə, hakimiyyətlə, hökmlə, əmr verməklə məşhur olan insanlarda olarsa, müsibəti qat-qat artıq olur başqalarına nisbətən. Bu çox təhlükəlidir. Rasulullah sallallahu aleyhi ve sellemin duası var. İmam-ı Tirmizi gətirir hədisi və Şeyx Albani səhihləşdirir ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, ey Allahım, məni pis əxlaqdan, qəbul olmayan əməllərdən və azdıran nəfs istəklərindən uzaq eləyin. Rasulullah qorxurdu nəfsinin onu azdırmağından. Allah Teala Qur'an-ı Kerimdə buyurur, اِنَّ النَّفْسَ لَأَمَّارَةٌ بِالسُّٰ Həqiqətən, nəfs insanı pislik olan şeylərə əmr edir. Onu etməyə əmr edir. Nəfsin sənə demir, dur təcrüz namaz qıl yine. Nəfsin sənə demir, 5 vaxt namaz get cəmatla qıl yine. Nəfsin sənə demir, Qur'an-ı Kerimi hafiz ol yine. Nəfsin sənə demir ki, get yine, salih insanlarla dostluq elə yine və onların dizinin dibində durub, elm öyrən yine. Nəfsin sənə demir ki, haba zəkatı gecikdirmə ilə, pulun varsa həccə tələsk ilə və get qəbir sandıqları ölümü xatırla ilə. Nəfsin sənə bunları deməz. Nəfsin sənə deyəcək ki, axşam olanda yatqı ilə səhərətən hələn var. Zəkatı çıxardarsan da niyə tələsirsən? Hələ elə adamlar var, heç zəkatı çıxartmır. Cəmaat namazına getmək istəyirsən, nəfsin sənə deyir ki, kişi, hələ elə adamlar var, heç namaz qılmır belə. Sən qılırsan, əlhəmdülillah. Nəfs səni ya çəkindirir, ya da ən önəmli şeydən səni qoyur. Ona görə qardaşlar, nəfsin şərindən Rasulullah sallallahu aleyhi ve sellem Allaha sığınıb. Və Muhammed sallallahu aleyhi ve sellemin başqa bir hədisi var. Hədisi Şeyx Albani səhihləşdirir. Orada gəlir ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, özümdən sonra müsəlmanlara qorxduğum ən çox şey 3 şeydir. Ən çox qorxduğum 3 şeydir özümdən sonra müsəlmanlara. Onlardan biri də möhtərəm qardaşlar, öz nəfslərinə uymalarıdır. Öz nəfslərinə uymaları. Ona görə müsəlman gərək nəfsini hesaba çəksin. Söz deməzdən qabaq, sən düşünginən ki, bu kəlməni Allahın rızasını qazanmaq üçün deyirsən, yoxsa şəxsi mənfəətin var bunun arxasında. Bəlkə öz mənfəətinə görə danışırsan. Bəlkə başçılıq istəyirsən, ona görə belə danışırsan. Bəlkə qarşındakı insanları razı salmaq üçün onların yanında avtoritin olsun deyə, onların yanında hörmətin olsun deyə onlara uyğun şəkildə danışırsan. Ona görə qardaşlar, nəfsinə hakim ola bilməyən şəxslərin ortada
elm şəkli, elm əhli kimi, elm tələbəsi kimi, bir dəvətçi kimi tanınması çox təhlükəli bir amildir. Hamımız ona görə. Birincisi bu, istəyirsən dəvətçi olaq, istəyirsən dəvətçi olmayaq, siravi bir əməl edən, elm öyrənməyə çalışan bir şəxsiyyət olaq, nəfsimizə uymamalıyıq. Nə kiçik şeylərdə, nə də böyük şeylərdə. Hətta zövcənlə olan ünsiyyətində belə, hətta o övladlarının tərbiyəsində belə, harada nəfsinə uysan, orada quyuya düşəcəksən, orada palçığa batacaqsan və o qədər nisbətdə sən vəhidən uzaq olacaqsan. İxlasla.com saytı tərəfindən təqdim olundu.